Sərfəli qiymətlə əla keyfiyyətə üstünlük verənlərin nəzərinə Təbriz Market xidmətinizdədir. Hər növ ət və ət məhsulları, süd və süd məhsulları, içkilər, ləziz şirniyyatlar, təzətər meyvə və tərəvəzlər, gigiyenik vasitələr, hədiyəli mallar müştərilərə təqdim olunur. Təbriz Market, sərfəli qiymətə üstünlük verənlərin seçimi. Təbriz küçəsi, Təbriz Market. Əlaqə telefonları 022 254 20 00 055 670 65 65.